Mən Aksu şəhəri, Səmədoğun küçəsi 56 nömrəli evdə. Abdurrahmanova Zərqələm Abdüləziz qızı. Yaşayıram. Mənim heç nəydən fevralın 22-sində heç nəydən işıq qalqı, kiçik qapanma nəticəsində evim alışdı, yandı. Heç cürə imkanım yoxdur düzəltmək, heç cürə. Özüm xəssə adamam. Heç cürə imkanım yoxdur. Sizdən artıq dərəcədə xahiş edirəm. Azərbaycanın prezidenti İlham Əliyev, Mehriban xanım, mənə köməkli gəlin. Aksun icra başçısı, vəzifəli şəxslər, xahiş edirəm artıq dərəcədə, mənə imkan edin, mənim evimə yardım edin, mənə köməkli gəlin, bunu düzəldim, içinə yığışım, xahiş edirəm sizdən.